mənə solur bu aralar. Get-gedə içimdə çoxal ağrılar. Sanki öləcəm kimi içimdə his var. Məni məhv edir, öldürür bu duyğular. Ölüm mənim qorxum deyil. Ölüm mənim alın yazım. Hər kəs öləcək bir gün. İstədim sağlığında yazım. Dostlar məni qınamayın. Tərs aparır məni yollar. Çətin ki bir daha sağalım. Günü gündən çoxal ağrılar. Bu nə dərddir mən çəkirəm. Bir kəs ola dərdi böləm. O qədər ağrılar var ürəyimdə. Kaş bunu çəkməyəm öləm.